Salam. Bərdə Regional Mədəniyyət İdarəsinin tabeliyində olan Mingəçevir şəhər Şəhid Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin nəzəriyyə müəlliməsi Leyla Hacıyeva. Bugünkü dərsimiz 2-ci sinif dərsliyindən tetraxorddur. Tetraxord nədir? Kvarça çərçivəsində 4 səsin sekunda intervalı ilə melodik şəkildə ardıcıl düzülüşünə tetraxord deyilir. Tetraxord yunanca 4 sim və ya 4 səs deməkdir. Tərkibində olan sekundaların keyfiyyətinə görə tetraxordlar bir neçə növdə olur. Bütöv majör və minor qammaları 2 tetraxordun birləşməsindən əmələ gəlir. Məsələn, do majör qamması 1 ton, 1 ton, yarım ton səs düzümlü 2 tetraxordun ton vasitəsilə birləşməsindən yaranır. Səs sırasının yanaşı düzülmüş 4 pilləsi ladın 1-ci tetraxordu, yəni 1-ci, 2-ci, 3-cü, 4-cü pilləsi və 5-ci, 6-cı, 7-ci, 1-ci pilləsi isə 2-ci tetraxordunu əmələ gətirir. Bildiyimiz kimi do majör heç bir işarəsi olmayan qammadır. Do majör qammasını tetraxorda ayıraq. Do, re, 1 ton böyük sekunda, re, mi, 1 ton böyük sekunda, mi, fa, yarım ton, kiçik sekunda, yəni ton, ton, yarım ton. 1-ci tetraxordumuz, sol, la, 1 ton böyük sekunda, la, si, 1 ton böyük sekunda, si, do, yarım ton, kiçik sekunda. Deməli, do majör qamması 2 bərabər tetraxorda ton vasitəsilə birləşir. Yəni, do majörladı 2 bərabər tetraxorda bölünür. Uşaqlar, ev tapışırığı sol majör qamasını tetraxorda ayırmaq. Sağ olun.